Ermənilər başa düşə bilməyəcək ki, həmin səngərdə neçə nəfər hansı silahla hücuma keçib. İbadın sirri də elə bu idi. Düşmən həmişə sual və şübhələr içində olmalıydı. İbadın sirri o idi ki, o özündə bir ordunun gücünü daşıyırdı. Bu gücü hiss edirdi və ermənilərin hətta ən güclü mövqeyi belə bu ordunun həmləsi qarşısında aciz idi. İbad və onun qəhrəmanlıqları haqqında eşidənlər onu sevməyə başlayırdı. O öz hərəkətləri ilə, öz döyüşü ilə insanlara, döyüşçülərə ruh verir, onları yalnız qələbə haqqında düşünməyə məcbur edirdi. İbad həm də ona görə əvəz edilməz idi ki, ən çətin anlarda düzgün qərar verməyi bacarırdı. Onun üçün kəmiyyət amili heç vaxt əhəmiyyət kəsb etmirdi. Düşmənin sayı rol oynamırdı. İbadın getdiyi yolda dayanan erməniləri iki cür aqibət gözləyə bilərdi. Ya İbad erməniləri məhv etməli idi, ya da ermənilər canını götürüb qaçmalı idi. Ermənilər bugün də etiraf edir ki, Xocavənd istiqamətində baş verənləri sona dək anlaya bilmir. Gecə saatları idi. İbad Hüseynov və bir neçə kəşfiyyatçı Muğanlı kəndinin üstündə ermənilərin qurduğu postu dağıtmalı idi. Səngərə yaxınlaşanda İbad iki erməni silahlısını görür. Kəşfiyyatçı intuisiyası İbada deyir ki, hələ hücum vaxtı deyil. İbad tərpənmədən gözləyir. Yanında da bir döyüş yoldaşı. İbadın əlində yalnız qumbaratan var. İki saatdan sonra səngərin arxasından digər ermənilərin səsi gəlir. İbad başa düşür ki, burada başqa ermənilər də var. Sürünərək səngərin arxa tərəfinə keçir. Lakin ermənilərin harda olduğunu tapa bilmir. Bir kolun arxasında gizlənir və gözləmə mövqeyi tutur. Qəfil, sanki yerin altından bir saqqalı erməni çıxır və əlindəki avtomatdan Muğallı kəndi istiqamətində güllə qatarı buraxdıqdan sonra geri qayıdır. Erməni çıxdığı yerə yaxınlaşanda İbad qumbaraatanı çiyninə qoyub hazır vəziyyətdə dayanır. Qapı açılır və bu zaman atəş açılır. Mərmi erməninin kürəyini düz ortadan yarıb içəri keçir. Erməninin gizləndiyi yer partlayanda havaya bir yox, bir neçə erməninin qalıqları qalxır. Bunu eşidən digər kəşfiyyatçılar dərhal səngərdəki iki erməni silahlısını zərərsizləşdirir. Üstündən yalnız 20 il keçəndən sonra Baqrat Mkrtıçyan adlı erməni açıqlama verəcək ki, həmin mövqedə o da olub və canını qaçmaqla qurtarıb. Baqrat Mkrtıçyanın etirafı: biz komandirlər həmin hadisəyə görə hələ də özümüzü bağışlaya və o hadisənin necə baş verdiyini hələ də anlaya bilmirik. Martuni rayonunun Muğanlı, Kurapatkin və Əmirallar kəndlərindən müdafiə olunmaq və azərbaycanlılardan qorunmaq üçün biz Muğanlı kəndi yaxınlığındakı dağın üstündə səngər qazdıq. Səngərin arxasında isə istirahət üçün otaq düzəltdik. Gecə Martuni rayonunun başçısı və bizim komandir səngərləri yoxlamağa gəldilər. Onlar yenicə otağa daxil olmuşdu ki, partlayış səsləri gəldi. Səngərdə 3 nəfər var idi, qalanları otaqdaydı. Otağa qumbaralar atırdılar. Orada 10 nəfər, səngərdə isə 2 nəfər öldü. Məni isə yaraladılar və mən qaçdım. Ölənlərdən biri bizim komandiri idi. Həmin basqın zamanı ölənlərin hamısı çox yüksək rütbəli insanlar idi. Sonradan biz öyrəndik ki, azərbaycanlıların xüsusi bölüyü var və bu işlərin hamısını onlar törədib. Həmin bölük Muğanlı kəndində yerləşirdi. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin arxivindən 161 nömrəli hərbi hissə, arayış nömrə 283. Verilir 831 nömrəli hərbi hissənin kəşfiyyat tağımının komandiri starşına İbad Möhsünoğlu Hüseynova ondan ötürü ki, o həqiqətən 5 iyul 1992-ci il tarixdə komandirin əmrinə əsasən kəşfiyyat vzvodu ilə birlikdə qəfləti hücuma keçərək düşmənin 12 nəfər döyüşçüsünü məhv etmiş, 7 ədəd silah gətirərək hərbi hissə komandirinə təhvil vermişdi. Görünmədən məhv etmək, ən çıxılmaz vəziyyətlərdə çıxış yolu tapmaq, qəfil peyda olmaq İbadın rəhbər seçdiyi prinsipləri idi.